Mən yaqında çətlərdəki bəzi bir şirkətlərinin Şincanın ki, park terişini məcburi əmgəyəkdə pitnəqi və tarqatqanlığını anlayıb, intayını qızəbləndim. Mən 2013-cü ildən 2020-ci ildə 8 yıllık park terişi çıxıb, öz ixtiyarlığım bilən ailə kirmimini aşırdım. Turmuşumuz bayaşat, turmuş iqib olduq, bunu da intayını xoş oldum. Mən 200-də park terişliğimde park dəqini vardım. Müş yeziyəcəm de. Müşünda cazılını gül keçdiləb, 2000 koydun, 2000 koyuqca setib, ayrı kirmemle aşıyordum. Bu şeyciyle ara keçdik, müsabık katınışıb, birinci olab 500 koy mükafat aldım. Mən bu fırsatda çeteldeki şirketlerinin Şincanı düşünmək durup, pitni ıqva tarq edib, bizden xatırcam turmuşumuz ne? Turmuşumuzga dəxil tərzi yetkizməsi kimi ümid qılıram mən.